Axşamınız xeyir, efirdə günə baxış proqramıdır. Əvvəlcə xəbər bloku ilə tanış olun. Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyinin tabeliyindəki qurumlardan biri ləğv edilir, üçü isə birləşdirilir. Prezident İlham Əliyevin imzaladığı Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyinin strukturunun və idarə edilməsinin təkmilləşdirilməsi ilə bağlı tədbirlər haqqında fərmanda belə əksini tapıb. Sənədə əsasən Nazirliyin Əmək və Sosial Problemlər üzrə Elmi Tədqiqat və Tədris Mərkəzi ləğv edilir. Eyni zamanda Nazirlər Kabineti Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyi yanında Dövlət Sosial Müdafiə Fondunun nəzdində yetkinlik yaşına çatmamış görmə imkanı məhdud şəxslər üçün bərpa mərkəzi, baxımsız, kimsəsiz və sosial təhlükəli vəziyyətdə olan yetkinlik yaşına çatmayanlar üçün sosial sığınacaq və reabilitasiya müəssisəsi və yaşayış yeri olmayan 18 yaşdan yuxarı şəxslər üçün sosial sığınacaq sosial xidmət müəssisələrinin əsasında vahid qurumun yaradılmasını bir ay müddətində təmin etməli və bu barədə prezidentə məlumat verməlidir. Fransada sarı jiletlilərin aksiyası davam edir. Etirazçılar paytaxt Parisdə küçələrə çıxaraq hökumətə qarşı şüarlar səsləndirib. Rəcəb Parisin küçə və meydanlarına 8000 etirazçının çıxdığı bildirilsə də, ölkənin müxtəlif şəhərlərində keçirilən etiraz aksiyalarında ümumilikdə 32000 nəfər iştirak edib. Parisdə əraziyə cəlb olunan polis əməkdaşları ilə nümayişçilər arasında qarşıdurma baş verib. Etirazlar zamanı 53 nəfər saxlanılıb. Birinci vitse-prezident Heydər Əliyev Fondunun prezidenti Mehriban Əliyev Azərbaycan Bəstəkarlar İttifaqının təsis etdiyi Üzeyir Hacıbəyli fəxri medalı ilə təltif edilib. Azərbaycan Bəstəkarlar İttifaqı Mehriban Əliyevaya Azərbaycan mədəniyyətinin inkişafında müstəsna xidmətlər göstərmiş dahi bəstəkar, müasir Azərbaycan musiqi sənətinin balisi və ictimai xadim Üzeyir Hacıbəylinin zəngin irsinin qorunub saxlanılması və gələcək nəsillərə çatdırılmasına verdiyi əvəzsiz töhfələrə görə fəxri medalın ilk nüsxəsini təqdim etməyi qərar alıb. Bu həftə struktur islahatları həftəsi sayıla bilər. Prezidentin fərmanları ilə xeyli sahələrdə qurumlar birləşdirildi, ləğv edildi və ictimai əsaslarla fəaliyyətə keçirildi. İslahatlar tarixində struktur islahatları siyasi və iqtisadi sistemlərin islahatlarından sonra ən ağır islahatlar kateqoriyasına daxildir. Nəzərə alsaq ki, Azərbaycandakı islahatların mahiyyətcə həm də SSRİ-dən qalma sistem xarakterli dəyişikliklər də ehtiva edir. Onda struktur islahatları həm də iqtisadi və siyasi sistem xarakterli islahatlar kimi də görünür. Və diqqətdə saxlamaq lazımdır ki, belə islahatları, xüsusilə də liberal islahatları həyata keçirən rəhbərlərə qarşı bir qara güruh təzyiqi bütün tarix boyu müşahidə olunub. Bu islahatları aparan siyasətçilər həmişə çox ağır bir siyasi gündəlikdə yaşayıblar. Total dövlət nəzarəti sistemlərindən çıxan ölkələrdə liberal islahatlar ən ağır siyasi təzyiqə məruz qalan islahatlardır. Azərbaycanda isə bu islahatlar artıq sürət götürüb. İndi studiyada qonağımız İqtisad elmləri doktoru Vüqar Bayramovdur. Vüqar, mən son bir həftə, artıq ikinci həftədir ki, Azərbaycanda struktur islahatları dərinləşir. Bu indiyə qədər olan struktur islahatlarını siz necə qiymətləndirirsiniz? Xüsusilə də əvvəl ondan başlayaq ki, idarəçilik prizmasından necə qiymətləndirirsiniz? Əvvəl biz iqtisadi siyasət diqqət edirsiniz, İbrahim Əlim. İqtisadi siyasətdə 2014-cü ildən sonra əslində, çox qısa müddət keçib, 2014-cü il, 2019-cu ilin əvvəlindəyik biz. Amma iqtisadi siyasətimiz həmin müddətdə bir neçə dövrə uyğun olaraq dəyişib. Əgər 2015-2016-cı illərdə biz dövlətin daha çox məşğulluğunu təmin etməsi üçün aqrar sektorda ənənəvi sahələri dəstəklədi ki, dövlət məşğulluqda birbaşa iştirak etsin. Çünki 2014-cü ildə neftin dünya bazar qiymətinin aşağı düşməsi inşaat sektoru daxil olmaqla bir sıra sektoru negativ təsir göstərdi və məşğulluğa əsasən yəni makro iqtisadi sabitliyi qoruyub saxlamağa və məşğulluqda daha fəal iştirak etməsi 2017-ci ildə iqtisadi stabilliyi əldə olunanda artıq sənayeləşmə prioritet oldu. Təbii ki, məşğulluqda dövlətin rolu qalmaq şərti ilə. 2019-cu il, 2017-18-ci illərdə biz iqtisadi siyasətə diqqət etirsək, daha çox sənayenin dəstəklənməsi, qeyri-neft ixracında sənayenin payını artırılması və sənayeləşmə prioritet oldu. 2019-cu ildə artıq çağırışlar fərqlidir. Təbii ki, aqrar sektorda məşğulluqda dövlətin rolu qorunub saxlanır. Dövlət təbii ki, yenə ənənəvi sahələri dəstəkləyir. Sənayeləşmə prioritet, amma 2019-cu ildə müasir çağırışlar
daha çevik idare etmə sistemi və daha çevik idarəçilik tələb edir. Və ümumiyyətlə, istər aqrar, istər xidmət, istər sənaye sektoruna aparılan islahatların səmərəliyi baxımından struktur islahatlarına ehtiyac var idi. Müəyyən müddət dövlət birbaşa sənaye parkları da yarada bilər, ənənəvi sektorları dəstəkləyə bilər. Amma bu, çevik idarə etmə sistemi ilə uzlaşmırsa və çevik idarə etmə sistemi bu islahatları dəstəkləmirsə, artıq müəyyən müddətdən sonra həmin islahatların səmərəsi azalacaq. Və əslində 2019-cu ilin əvvəlində həyata keçirilən və indi artıq keçirilməkdə davam edən islahatlarda da idarəçilik baxımından yanaşma ondan ibarətdir ki, bizim əvvəlki 4 ildə müşahidə etdiyimiz islahatlar daha uzun müddətli dövrdə səmərəli təsirlərə malik olsun. Çünki idarə etmə aparatı çevikləşir, idarə etmə sistemi çevik olur. Çevik olduğuna görə təbii ki, burada proseduraların sayı və eyni zamanda üstündən iş adamları üçün tələb olunan günlərin sayı və s. artıq bu azalır. Nəsədə, hökumət daha çevik idarə etməklə vətəndaşın və biznesin xidmətində dayanır. Konkret, yəni iqtisadi baxımdan siz yanaşdınız. Kənd təsərrüfatı sayəsində 4 xidmətin birləşdirilməsi bizə kənd təsərrüfatı yəni prioritet bir sahədir. Ümumiyyətlə bu konkret bir aydındır ki, hansı xidmətlərdən söhbət gedir. Onların bir qurumda birləşdirilməsi fermerə, kənd təsərrüfat məhsulunun istehsalına, onun maya dəyərinə hansı təsir göstərə bilər? Biz struktur islahatlarına diqqət yetirsək, yəni siz qeyd etdiyiniz kimi, Rəhim əlim, bir tərəfdən bəzi qurumların birləşdirilməsi həyata keçirilir və aqrar sektorda, Kənd Təsərrüfatı Nazirliyinin yanında fəaliyyət göstərən bir neçə qurumun birləşməsi reallaşdı. Eyni zamanda bəzi qurumların ləğv edilməsi. Və biz konkret olaraq təbii ki, əgər aqrar sektora diqqət yetirsək, bu nəyə gətirib çıxaracaq? Həmin qurumlar eyni sektorda çalışan fermerə fərqli xidmətlər göstərirdi. Yəni, eyni sektorda... Yəni, yaxın hədəfləri olan qurumlardır. Bəli, yaxın hədəfləri olan qurumlardır və fermer, məsələn, heyvandarlıqla məşğul olan fermer demək olar ki, o qurumların hamısının xidmətindən istifadə etmək məcburiyyətində idi. Və bu nə demək idi? Məsələn, çox sadə bir misal var. Fermer 4 qurum var və 4 qurumun xidmətindən, məsələn, 4 qurumdan icazə almalıdır. Və hər qurumdan icazə alması üçün hər quruma müraciət edirdi və nəticə etibarilə bir, təbii ki, hər bir quruma ayrıca müraciət, hətta tutaq ki, icazə alması üçün 2 gün vaxt sərf edir, bu 800 gün vaxt idi. Hətta bütün hallarda bu əlavə xərci idi. Çünki burada ayrıca tariflər var idi, burada fərqli xərclər var idi və nəticə etibarilə fermer üçün xərc artırdı. Artıq 4 qurum yoxdur. Onların əvəzində yeni bir qurum var. Bu fermeri nə verir? Fermer artıq yumuşaq desək 4 qapıya getmir, bir ünvana gedir və bir ünvandan həmin o 4 xidməti alır. Və həmin o 4 xidmət artıq 4 icazə sənədində deyil, bir icazə sənədində fermerə təqdim olunur. Fermer günə qənaət edir, günün azaldır, tələb olunan günü vəsaitə qənaət edir, yəni bir neçə dəfə quruma gedib gəlmir və prosedura azalır. Və təbii ki, iş adamı üçün, ümumiyyətlə sahibkarlar üçün, o cümlədən fermerlər üçün əsas məqsədi nədir? Az prosedura olsun. Biz, məsələn, Dünya Bankının Doing Business hesabatına diqqət edirsə, bu sahibkarlar üçün biznes mühitinin qiymətləndirməsi baxımından ən ciddi hesabatdır. Bu hesabat nəyin üzərində qurulub? Günlərin sayı, tələb olunan xərc və proseduraların sayı. Və struktur islahatlarından biz məqsədinə diqqət edirsiniz. Və eyni zamanda sizin aqrar sektorda, Kənd Təsərrüfatı Nazirliyində aparılan islahatlara hədəfinə diqqət edirsiniz. Nədir? Prosedurlar azalacaq, tələb edilən günlərin sayı azalacaq, xərc azalacaq. Nəsədə sahibkar istədiyi baş verir. Məhsulun maya dəyəri azalacaq. Təbii ki, məhsulun... Son və əsas effekt olur. Tamamilə doğru. Məhsulun maya dəyəri azalacaq, çünki sahibkarın xərci azalırsa, nəticə etibarən bu sahibkarın istehsal etdiyi məhsulun xərcinə təsir göstərən də, birisi bu sahibkarı fermer, məsələn bizim misalda, siz qeyd etdiyiniz nümunədə, əslində misal deyil, yəni islahat nümunəsində, fermer üçün bu həm də yeni investisiya imkanları deməkdir. Çünki idarə etmə sistemi nə qədər çevik olursa və fermer görəndə ki, o artıq bir prosedura keçməklə, əvvəllər bir neçə prosedura keçərək əldə etdiyi xidməti əldə edib, fermer daha çox sərmayədə maraqlı olacaq. Çünki 2019-cu il üçün də məqsəd ondan ibarətdir ki, sərmayə özəl sektordan, istər xarici, istər yerli sektor olsun, özəl sektordan hesabına aid, özəl sektordan gəlsin. Və prosedur və sistem çevikləşdikcə bir tərəfdən təbii xərc azalır, fermer artıq daha çox gəlir əldə edə bilir və ya qiymətini optimallaşdıra bilir, istehlakçı daha optimal qiymətə məhsul ala bilir, istehlak edə bilir. Digər tərəfdən orada fermer bir növ və əslində birbaşa təşviq olunur ki, daha çox sərmayə qoy.
Çünkü senin için artık daha uygun mühittir. Burada hem de indi qənaət müddəasına keçək, yani söhbətimizin. Təbii ki, biz 4 qurumun konkret nümunə kimi göstəririk, ama burada ona qədər artık bugünkü, yani ki, bəli, devam edir, ona qədər qurumdan söhbət gedir. Yani bu qurumların her birinin 10 qurum, 10 rəhbər deməkdir, hərəsi 2 müavindən 20 müavin deməkdir, onların avtomobili deməkdir, yani ki, binalar aparatı deməkdir, binalar deməkdir. Yani bunlar... Bunlar qısalır, yəni ixtisar olur. Ümumiyyətlə, qənaət baxımından büdcəyə bu nə verəcək və bunun iqtisadi nəticələri nə ola bilər? Strateji islahatlarında təbii ki, qənaət və ya xərclərin optimallaşdırılması hədəflərdən biridir. Və biz fərqli ölkələr, məsələn, Yaponiya strateji islahatları baxımından ən yaxşı modellərdən biridir. Çünki Yaponiyada hökumət 7 güclü nazirliyin üzərində qurulub. Nəticə itibarında da təbii ki, Yaponiya modelinin əslində daha çevik model olması anlamına gəlir. Hətta Yaponiya strateji islahatları aparan zaman, baxın, inkişaf etmiş ölkədir. O, hətta Yaponiyanın özü üçün də xərclərin optimallaşdırılması və qənaət prioritet məsələlərdən biridir. Artıq prioritet deyil. Çünki Yaponiyada artıq hətta strukturlu islahatlar aparsa da belə bu çevikliyə xidmət edəcək. Azərbaycan üçün də indiki məqamda Hüseyin nəzərə alsa ki, neftdən asılılıqlardan qaldırılması vacibdir. Büdcə xərclərinin də səmərəliliyin daha da artırılması prioritetdir və vəsaitlərin optimal bölüşdürülməsi prioritetdir. İndiki məqamda tamamilə doğru qeyd edirsiniz ki, qənaət prioritet istiqamətlərdən biridir. Çünki vəsaitə biz vəsaitə qənaət edirik. Bu hətta fərqi yoxdur bu vəsaiti qeyri-neft sektoruna yönəldəcək, əmək haqqı artımına yönəldəcək və pensiyaya yönəldəcək, amma vəsaitə qənaət ediləcək. Hətta yönəldilməsə belə, vergi islahatları aparılıb, vergilər aşağı salınıb. Yəni ki, bu əslində qənaət etməklə vergini aşağı salmaq imkanı yaranır. Yəni, təbii yönəldilməsə belə bu vəsaitin, təbii ki, o zaman... Dolayısıyla artıq, sahibkarlığa dəstəyi var. Sözlə rezerv olar. Yəni, əgər yönəldilməsə belə, nəsə etibarını bu imkan verir ki, çünki bu büdcədə neftin payının da azalmasına imkan verir səbəblərdir. Verir. Yəni, çünki nəsə etibarını bu xərc artıqca biz dövlət büdcəsinə, dövlət nemfondan daha çox transfer etmək məcburiyyətində qalır. Xərc azaldıqsa, artıq dövlət nemfondanın transferlərinə olan tələb də azalır. O baxımdan fərqi yox, hansı istiqaməti istifadə olunur və s. Və yığım kimi istifadə olunur. Nəticə itibarən xərclərin optimallaşdırılması çox vacibdir və təbii bu strukturlu islahatlarda vəsaitə qənaət edilməsi və xərclərin optimallaşdırılması imkan verəcək. Bu liberal islahatdır. Yəni o kateqoriyaya aiddir. Belə təbii, demək olar. Liberal və xərcli, yəni bir qənaət etsək də belə, amma etiraf etmək lazımdır. Yox, bütövlükdə struktur islahatları liberal islahatlardır. Sözsüz, yəni struktur liberallaşırsa, əvvəla bir məqamı çox qısa olaraq qeyd etmək lazımdır ki, struktur islahatların aparılması və İbrahim müəllim siz də bilirsiniz ki, çox çətindir. Bunun siyasi tərəfləri var, iqtisadi tərəfləri var, sosial tərəfləri var. Məsələn, islahatlar tarixində, dövlət tarixində bu islahatları aparan siyasətçilərin siyasətçilərə çox böyük baskılar olur. Ən çətin islahat strukturlu islahatlardır. Azərbaycan əslində, amma ən vacib islahatlardır. Çətindir, amma biz dayanaqlı inkişaf və uzun müddətli inkişaf, iqtisadi diversifikasiya ilə bağlı hədəflərimizə nail olmasın, strukturlu islahatları aparmalıyıq. Ona baxımdan liberal islahatdır, yəni pozitiv, əslində bu pozitiv, radikal, liberal iqtisadiyyatının formalaşmasına hədəflənən islahatdır. Təşəkkür edirəm. Çox sağ olun. Təşəkkür edirəm studiyamıza gəldiyinizə görə və ətraflı cavablarınıza görə. Xatırladıram ki, studiyamızın qonağı İqtisad elmləri doktoru Vüqar Bayramov idi. Biz onunla struktur islahatları və onun mümkün iqtisadi nəticələri haqqında danışırdıq. Avropa Parlamentində Mehman Hüseynovla bağlı qətnamə əslində şikayətçilərin gözləntilərinin əksini ortaya qoydu. Məlum oldu ki, Avropa İttifaqı Azərbaycanla münasibətləri yaxşılaşdırma kursundan döndərmək niyyətində deyil. İkincisi, Avropa İttifaqının səfirləri və Avropa Komissiyası özü Avropa İttifaqı və Azərbaycan münasibətləri ətrafında qurulmuş bu siyasi oyunu özü pozmaq istiqamətində addımlar attı. Məsələn, Avropa İttifaqının ticarət üzrə komissarı Cecilia Malmstrom yanvarın 17-sində Avropa Parlamentindəki çıxışında deyib, sitat, Avropa İttifaqının Bakıdakı nümayəndəliyinin diplomatik cəhdi və Azərbaycan rəsmilərinin əməkdaşlığı sayəsində Avropa İttifaqı nümayəndəliyi və 5 üzv dövlətlərin missiyaları birlikdə Mehman Hüseynova baş çəkiblər. Ötən həftənin sonunda baş tutmuş görüş bizə imkan verdi ki, onun həyatına birbaşa təhlükənin olmadığını müəyyən edək, ona tibbi yardım göstərilir və o azlıq aksiyasını dayandırıb. İndi studiyada qonağımız
hüquq müdafiəçisi, vəkil Sahib Məmmədov. Sahib Məmmədov, xoş gəlmisiniz. Xoş gününüz olsun. Sahib Məmmədov, ümumiyyətlə bu vəziyyəti necə qiymətləndirirsiniz? Nəzərə alaraq ki, Avropa Parlamentinə ilk təqdim olunan layihə ilə son nəticədə qəbul olunmuş qətnamənin arasında onun dilində çox böyük fərq var. Yəni, o dili xeyli mülayimləşdirilib. Ümumiyyətlə, situasiyanı necə qiymətləndirirsiniz? Ümumiyyətlə, son bir ayda, biraz da ondan artıq dövrdə başlanmış bütün o anti-Azərbaycan kampaniyasının mahiyyəti bundan ibarət idi ki, əvvəlcə Avropa İttifaqının parlamentində, daha sonra mümkün olsa Avropa Şurasının parlament assambleyasında Azərbaycanla bağlı bir kəskin qətnamələr qəbul olunsun. Təbii ki, bütün bu kampaniyalar şər, yalan, böhtan üzərində qurulmuşdu və bunun bir əhəmiyyətli hissəsi dağıdıla bildi bu miflərin, yalanların. Buna baxmayaraq Avropa Parlamenti bir təcili qətnamə qəbul etdi və bu qətnamənin hətta ciddi şəkildə dəyişdirilmiş mətni belə bir sıra narahatlıqlar doğurur və çünki orada həqiqəti əks etdirməyən, ümumiyyətlə həqiqətə uyğun olmayan müddəalar da yer alıb. Mən başa düşürəm ki, bu qətnamənin heç bir ciddi hüquq əhəmiyyəti yoxdur, heç bir təsir qüvvəsi yoxdur. Bəzilər bunu sanksiya kimi yalandan şərh etməyə çalışsa da burada bu sadəcə bir sənəddir, təcili qəbul olunub və bu reqlamentə görə bu sənədin belə bir müstəsna əhəmiyyəti yoxdur. Bununla belə, məsələn, orada bənd var ki, Mehman Hüseynov dərhal və qeyd şərtsiz azad edilsin. Mehman Hüseynov barədə məhkəmənin qüvvəyə minmiş hökmü var. Hökmü var. Onunla Mehman razıdır, razı deyil. Bu məhkəmənin qüvvəyə minmiş hökmüdür və onun o cəzanın başa çatmasına cəmi 2 aydan da az vaxt qalıb. Heç bir istintak orqanının Mehmanla bağlı başqa bir qərarı yoxdur. Yəni, məsələn, deyək ki, o azadlıqda olsaydı, onunla bağlı yeni başlanmış istintakla bağlı qətimkan tədbiri kimi həbs seçilsiydi, onda bəlkə bu bəndin bir əhəmiyyəti ola bilərdi. Bu şəxs heç bir istintak orqanı deməyib axı ki, martın ikisi başa çatandan sonra Mehman azadlığa çıxmayacaq. Belə bir şey yoxdur. Həm də orada bir məqam var ki, güya ittiham, amma heç bir ittiham irəli sürülməyib. Elə bir ittiham da yoxdur. Sadəcə bir insident başlanıb və bununla bağlı o, deyək ki, cəza çəkmə müəssisəsindən istintak təcrizxanasına yerləşdirilib və bununla bağlı istintak orqanının heç bir, belə deyək ki, yəni heç ola da bilməz. Çünki bu zaten azadlıqdan onsuz da məhrum edilmişdi. Bu, əgər azadlıqda olsaydı, onunla bağlı hansısa bir qətimkan tədbiri seçilmişdi. Ya həbs seçilə bilərdi məhkəmənin qərarı ilə, ya başqa yerə getməmək haqqında. Belə bir şey yoxdur, çünki heç buna zərurət olmayıb. Ona görə bu bəndin özü bir absurd bənddir. Çünki Avropa Parlamenti sıradan bir təşkilat deyir bu. Hüquqşünasların işlədiyi bir yerdir. Belə bir bəndin olması absurd və qeyri-hüququdur. Məsələn, deyək. Orada, məsələn, bənd salınıb ki, cəza çəkmə, azadlıqdan məhrum etmə yerlərində hüquq müdafiəçilərinə qarşı fiziki zorakılıq, işgəncə və pis rəftar hallarına soyun qoyulsun. Hansı faktın əsasında? Belə bir şey hansı, heç hətta belə deyək ki, yəni hansısa bir məhkəmə şikayəti də olmayıb, bir hansısa bir vəkilin vəsadəti də olmayıb bundan bağlı, hansısa bir beynəlxalq təşkilatının yoxlamasının, baş çəkməsinin bir nəticəsi də yoxdur. Nəyə əsaslanıb belə bir bəndi daxil ediblər ora? Bilirsiniz, bunu Avropa Liberal Demokratları nümayəndələri 23 nəfərdən ibarət o nümayəndə təşəbbüs göstərib bu qətnamiyə və təəssüf ki, bu Mehman ətrafında yaradılmış, ümumiyyətlə son bir ayda Azərbaycanda yaradılmış bu beynəlxalq ajiyataj propaganda kampaniyası, o deputatların çoxu onun belə deyək, ümumi o propagandanın təsiri altında mexaniki olaraq əl qaldırıb səs veriblər. Yəni, bu orada o səs verən deputatların hamısını anti-Azərbaycan qüvvəsi və yaxud Azərbaycana əleyhinə olan şəxsləri adlandıra bilmərik. Sadəcə onlara belə bir propaganda maşını işlədi. Və bu təcili bir çıxıb kimsə qətnaməni oxudu, orada bir-iki anti-Azərbaycan çıxışı oldu və səsə qoyub qəbul olundu. Ona görə də belə deyək ki, biz burada belə deyək, hesab edirəm ki, siz bayaq qeyd etdiyiniz kimi, bir var Avropa Parlamenti, bir də var praqmatik Avropa
İttifaqının komissarı və Avropa Şurası, Avropa İttifaqının Avropa Şurası. Bunlar məsələyə pragmatik yanaşır və onlar Azərbaycanda gedən o elə mehmanın da ətrafında gedən məsələlərlə bağlı çox müsbət reaksiyalar verdilər və siz birini onu dediniz. Burada amma bu siz indi konkret bu qətnamənin müddəalarını çox gözəl, yəni ki, şərh verdiniz orada absurd məqamlara, amma Cecilia Malmström bəyanatından sonra ümumiyyətlə bundan sonra bu dinləmələrin keçirilməsi özü absurddur. Deyir ki, aclıq aksiyası keçirilmir, dayandırılıb və onun həyatına heç bir təhdid yoxdur. Yəni, axı, dinləmələr də buna həsr olunub. Əgər bu yoxdursa, onda dinləmə nəyə həsr olunub? Məsələ ondadır ki, bu məsələlər bir böyük proyektin tərkib hissəsidir və əvvəlcədən planlaşdırılıb. İndi bu plan ortada pozuldu. Pozulandan sonra bunların geriyə heç olmasa məsələsi gəldi ortaya və bu təcili qətnaməni qəbul etməli oldular. Əslində isə plan bir neçə mərkəzin, qüvvənin planlaşdırdığı bir proje idi. Bu proyekt həyata keçirilməli idi və bundan yanaşı başqa tədbirlər də olmalı idi. Bilirsiniz, bundan əvvəl Vaşinqtondakı o mətbuat konfransı iflasa uğradı. Mətbuatsız konfrans. Mətbuatsız konfrans kimi bir tarixə düşdü. Və digər bütün o planlaşdırılan məsələlər ki, vardı onun ətrafında ki, bəs bir Azərbaycanda bir gənc jurnalist, hansı ki korrupsiya qarşı mübarizə aparır, o ölüm aksiyasına başlayıb və o məhv olub gedir və bunun ətrafında bir belə deyək yaradılan ajataş sınandan sonra və bəlli olandan sonra ki, mehman həm video müraciəti ilə, indi düzdür, video müraciət açıqlanmasa da, həm yazılı müraciəti ilə, bütün vasitələrlə hamıya xəbər etdi ki, mənim yeganə problemim odur ki, mənə başlanmış yeni istan təkrar razı deyiləm, mən istəyirəm müddətim bitsin və azadlığa çıxım. Və onun müddəti bitəndən sonra azadlığa çıxmayacağı barədə də heç bir rəsmi, heç nə yoxdur. Ən belə yəni, anlaşılmayan tərəf odur ki, Avropa İttifaqının buradakı missiyası, onu təsis edən aparıcı 5 dövlətin diplomatları orada olurlar və bunu təsdiqləyirlər ki, belə bir aclıq aksiyası yoxdur, onun həyatına təhdid yoxdur. Bundan sonra Avropa komissarı, ticarət üzrə komissarı, yəni nazirdir faktiki olaraq, o bəyanat verir. Amma bununla belə bu məsələ yenə gündəliyə salınır. Yəni, burada bu məsələni bilib, o gündəmdə saxlayanlar var. Bir də heç o, bəlkə də o, komissarın o bəyanatını oxumayan, orada bilirsiniz 500 neçə nəfər 600 deputatlar var. Yenə deyirəm, orada bir var məqsədli ortadakı qrup, Avropa Liberal Demokratlarının içərisində olan məşhur qrup. Yeri gəlmişkən onlar Azərbaycanı həmin qrup həm də ona görə sevmir ki, təkcə Azərbaycanı yox, bu region ölkələrin bir çoxun. Çünki bu deyək, seksual azlıqlara qarşı onların LGBT-nin maraqlarını qoruyan və lobbiləşdirən bu müddəa da salınmışdır. Bu istənilən dövlətə qarşı bu LGBT ilə bağlı onların istəyini yerinə yetirməyən dövlətlərə qarşı onlar həmişə kəskin, radikal mövqeydədir. Təsadüfi deyir ki, burada da bir 9-cu bənd daxil ediblər və o yenə də fürsətdən istifadə ediblər. Heç mətləbə dəxli olmadan həmin bəndi də bura daxil ediblər. Əslində, bunların bir özünün başqa bir məqsədləri də var bu qrupun, hansı ki bu LGBT lobbisinin təsiri altındadırlar. Onların bir məqsədləri də odur ki, bunların ipə sapa yatmayan, onların nöqtə nəzərindən dövlətləri, hansı ki onların prinsiplərini, qanunvericiliyini burada tətbiq etmirlər, təkcə burada yox, Rusiyada, obrisində, burisində, onlara qarşı həmişə kəskin mövqə, fürsət düşdükcə kəskin mövqə tuturlar. Sizin də yəni necə düşünürsünüz bu? Dediniz ki, bir neçə qruplar var burada, sinxron şəkildə hərəkətə gətirilmiş. Bu nədir? Bu qrantdır, yoxsa xarici dövlətlərdə olan bəzi dairələrin gizli planlarıdır? Baxır, kimin üçün qrantdır, kimin üçün isə məqsəddir. Belə deyək ki, bilirsiniz, məsələn, Avropa İttifaqı... Ona görə ki, müxalifət partiyalarında da, məsələn, məlum olur ki, Mehman Hüseynov azlıq eləmir. Bəli. Amma onu müdafiə etmək üçün azlıq edirlər. Artıq layihələr var. Belə absurd yaranır ki, azlıq eləməyənin hüquqlarını müdafiə etmək üçün azlıq edirlər. Azlığın yeni bir formalarında kəşf eləyiblər. Nə bilim, mən süd içmək, süd azlığı, nə bilim, qismən azlıq, növbi ilə azlıq, nə bilim, elə bil ki, bir saat mən azlıq... Süd yox, ağartı məhsullar. Hə, məsələn deyirəm. Söhbət nədən gedir? Məsələ ondadır ki, hazırda nəyə mani olmaq istəyirlər mənim qənaətimə görə? Birincisi, Avropa və Azərbaycan arasında iki tərəfli müqavilə uzun müddətdir müzakirə olunur və onun indi bu ildə
nəhayət bağlanması planlaşdırılır. Bunun qarşısını almaq, Azərbaycanı buradan çəkindirmək. İkincisi, burada başqa bir qüvvə ki var, məsələn, tutaq ki, erməni lobbisinin təsirindədir. Onların daimi mövzusudur. Azərbaycanın beynəlxalq aləmdə biabır etmək, Azərbaycanın beynəlxalq imicinə zərər vurmaq və bununla bütün dünyaya göstərmək ki, Azərbaycan qeyri-demokratik ölkədir. Bu işğal olunmuş ərazidəki ermənilər bu xalqla bir yerdə yaşaya bilməz, çünki burada belə deyək, demokratiya pozulur, insan haqları pozulur, vətəndaşlar işgəncələrə məruz qalır və s. və s. Və özlərinin də bunun fonunda bir demokratikləşən, inkişaf edən və s. Sivil dünyanın parçası olan bir dövlət kimi təqdim etməkdir. Bu ikinci. Bu iki. Bir də bu ənənəvi yenə də bu dağıdır ki, Azərbaycan Avropanın alternativ enerji təchizatında əsas aktyorlardan biridir. Və bu da zaman-zaman kimlərsə qızıqlandırır və ona görə də fürsət düşdükcə. Və nəhayət, Azərbaycan bu keçmiş SSR mənim qənaətimdə yeganə respublikadır ki, kiminsə diktəsi ilə oturub durmur. İstənilən dövləti götürək, elə Cənub Qafqası götürək. Ermənistan haranın forbosudur, məlumdur. Gürcüstan qərb dairələrinə bağlıdır onların dediyinə. Ukrayna bəlli məsələdir. Azərbaycan isə regiondakı situasiyanı dəyərləndirərək özü qərar qəbul edir xarici siyasəti ilə bağlı, bütün hərəkətlərlə bağlı. Bu müstəqil qərarlar qəbul etməsi heç vaxt heç kəsin xoşuna gəlmir. Ona görə də bu da həmişə bir faktordur ki, Azərbaycanın bir baskı altında saxlamaq, ona qarşı bir təzyiq mexanizmi fürsət düşdükcə istifadə etmək. Təşəkkür edirəm sizə. Buyurun, çox sağ olun, studiyamıza gəldiniz. Xatırladıram ki, studiyamızın qonağı hüquq müdafiəçisi vəkil Sahib Məmmədov idi. Belə. Bu həftə həm də qlobal təsiri olan bir hadisə baş verdi. Böyük Britaniyanın Avropa İttifaqından çıxması ilə bağlı, yəni Brexit proqramı ilə bağlı Böyük Britaniyanın parlamentində İcmalar Palatasında səs vermə oldu. Böyük qlobal təsiri olan bu məsələ indi hansı vəziyyətdədir və yaxın gələcəkdə nə gözlənilir? Bu barədə danışmaq üçün indi Londona bağlanırıq. Bizimlə telebağlantıda beynəlxalq hüquq üzrə mütəxəssis Orxan Amaşovdur. Orxan müəllim, hər vaxtınız xeyir. Hər vaxtınız xeyir, İbrahim. Orxan müəllim, Brexit-in ətrafında bu həftə yaranmış situasiya necə qiymətləndirilir? Vəziyyət kifayət qədər mürəkkəb və eyni zamanda xaitsikdir. Theresa May-in məğlubiyyəti kifayət qədər gözlənilən idi. Təbii ki, məğlubiyyətin miqyasını bəlkə də gözləmək mümkün deyildi, lakin yanvar ayında ona qarşı çıxan Mühafizəkarlar Partiyasının üçdə bir hissəsi, eyni zamanda Demokratik İttifaq Partiyasının nümayəndələri öz mövqələrini dəyişmədilər və Theresa May katastrofik məğlubiyyətə uğradı. Açıq aydın məsələ ondan ibarətdir ki, 2017-ci ilin iyununda növbədən kənarı seçkilərdə istənilən nəticəni əldə edilməyən Theresa May sərf Brexit üçün mandatı itirmiş vəziyyətdə görünür. Çünki parlamentdə onun Avropa İttifaqı adlaşdırdığı hər hansı bir sazişi təsdiq etmək üçün düzgün balans yoxdur. Ona görə də Theresa May-in vəziyyəti bu kontekstdə kifayət qədər mürəkkəbdir. O, yanvar ayının 29-unda yenidən yeni təkliflə çıxış edəcək və məsələnin ikinci tərəfindən ibarətdir ki, hal-hazırda o müxtəlif partiyalarla, o cümlədən leybaristlərlə konsensus əldə etmək istəyir. Bu danışıqlarda parlamentin ümumi iradəsini ifadə edən anlaşmanın mətni hazırlanmalıdır. Belə bir konsensusun əldə olunması ilə bağlı ciddi şübhələr var. Çünki leybaristlər, Jeremy Corbyn rəhbərliyi etdiyi partiya bildirdi ki, sərt Brexit masada olmalı deyil. Bu, Mühafizəkarlar Partiyasının üçdə bir hissəsi üçün qəbul olunmaz bir variantdır. Digərləri isə ikinci referendumun keçirilməsini tələb edirlər və parlamentdə olan müxtəlif fikirləri nəzərə alsaq, güman edirəm ki, Theresa May üçün belə bir konsensus əldə etmək kifayət qədər çətin olacaq. Hal-hazırda vəziyyət o qədər qeyri-müəyyəndir ki, hadisələrin hansı axarda inkişaf edəcəyini müəyyən etmək çox çətindir. Hətta ilk dəfə artıq açıq aydın şəkildə demək olar ki, ümumiyyətcə Brexit prosesinin özü ümumilikdə dayandırıla bilər. Çünki bu, Britaniya siyasətində olan köhnə problemin yeni formada təzahürüdür. Çünki siyasətdə partiyalar daxilində olan balansda heç vaxt ittifaqdan çıxmaqla bağlı çoxluq yox idi. Bu, daha çox elektoratın daxilində olan balansla bağlı idi. Ona görə də hal-hazırda hadisələrin hansı axarda inkişaf edəcəyini müəyyən etmək çox çətindir. Theresa May-in öz vəziyyəti kifayət qədər mürəkkəbdir. Partiya daxilində ona inam minimal səviyyədədir. Leybaristlər Partiyası vəziyyətdən istifadə edərək yeni seçkilərin keçirilməsinə çalışır.
Yanvar ayının 15-ci olan səs vermədən sonra Jeremy Corbyn hökumətə etimadsızlıq göstərdi və bu prosesin nəticəsində Theresa May yalnız Demokratik İttifaq Partiyasının dəstəyi ilə öz mövqeyini qoruya bildi. Güman olunur ki, Leyboristlər bundan sonra da bu cür cəhdlər edəcəklər. Çünki Leyboristlər Partiyası konsensusda maraqlı deyil, onlar yeni seçkilərdə maraqlıdırlar. Bu baxımdan vəziyyət... Orxan müəllim, ən çox maraqlı olan nədir? İndi hansı variant daha çox ehtimal olunur? Bir, Britaniya Avropa İttifaqından çıxmır, Avropa İttifaqının tərkibində qalır. İki, heç bir saziş olmadan çıxır. Üç, hansısa bir üçüncü variant əldə olunur və bu üçüncü variantda çıxır. Bu üç variantın hansı daha çox ehtimal olunur və mümkündür? Al-hazırda daha çox yəqin üçüncü variantın üzərində dayanmaq lazımdır. Çünki hər halda hökumət müəyyən formada yeni bir anlaşmanı parlamentdə müzakirə çıxartmağa çalışır. Lakin belə bir anlaşmanın hansı formada müəyyənləşdiriləcəyi və leyboristlərin və digər qrupların buna hansı formada dəstək verəcəyini indiki şəraitdə müəyyən etmək çətindir. Mən düşünürəm ki, Brexit'in baş verəcəyi və verməyəcəyinə bağlı balans faktiki olaraq 50-50 səviyyəsindədir. Və bu baxımdan hər iki variant kifayət qədər mümkündür. Bəs parlamentdə Avropa İttifaqının tərkibində qalmaq istəyənlərin çəkisi necədir? Kifayət qədər çoxdur. Və onların çəkisinin çox olmasından qaynaqlanan vəziyyət ondan ibarətdir ki, parlament sərt Brexit-i dəstəkləməyəcək. Və parlamentin əlində sərt Brexit-in qarşısını almaq üçün müəyyən mexanizmlər mövcuddur. Ona görə də faktiki olaraq ya hər hansı bir normal Britaniyanın maraqlarına cavab verən yeni anlaşma, ya da ki, yeni referendum və həmin referendumda Britaniyanın ittifakda qalması, seçiminin olması. Bu iki variant daha çox gündəmdədir. Və şübhəsiz ki, Theresa May'in Avropa İttifaqı ilə razılaşdırdığı anlaşma kifayət qədər qəbul olunmaz bir anlaşma idi. Həmin anlaşma faktiki olaraq o demək idi ki, Avropa İttifaqının vahid bazar qaydaları Britaniyaya müəyyən müddətə şamil edilir, Gömrük İttifaqına bağlı qaydalar müəyyən qədər şamil edilir, lakin Britaniya həmin qaydaların müəyyən olunmasını təsir edə bilmir. Bu status suverenlik baxımından qəbul edilməz idi və bu status eyni zamanda nə Brexitçilər üçün, nə də ki, ittifaqda qalmaq istəyən insanlar üçün qəbul olunan idi. Ona görə də... Bəs parlamentdə, Orxan mən, bəs parlamentdə referendum yoxsa yeni seçkilər variantı arasında hansı daha çox ehtimal olunur? Yəqin ki, parlament özünü buraxıb yeni seçkilər keçirməyə o qədər maraqlı olmaz. Yəqin ki, Brexit əleyhinə olanlar daha çox referendum istəyərlər. Yoxsa necə? Brexit əleyhinə olan insanların qayəsi ondan ibarətdir ki, hansı yoluna olursa olsun bu proses dayandırılmalıdır. Bu prosesi dayandırmaq üçün hökuməti istefaya göndərmək olar və yaxud da ki, yeni referendum keçirilə bilər. Onlar yalnız son məqsədin realizəsi ilə bağlı maraqlanırlar. Əgər siz parlamentdə hal-hazırda balansın nədən ibarət olmasını soruşursunuzsa, balans ümumilikdə daha çox ittifakda qalmaq istiqamətindədir. Bu balans son aylar ərzində daha çox ittifakda qalmaq istiqamətində inkişaf edir. Əgər 2017-ci ilin əvvəlindəki olan prosesə baxsaydıq, o zaman Brexitçilər və eyni zamanda ittifakda qalmağın tərəfdarı olan insanlar prinsipcə deyiblər ki, bəli, biz artıq ittifakdan çıxmalıyıq, bu qərar qəbul olunub, çalışmaq lazımdır ki, ittifakdan çıxarkən bu prosesi mümkün qədər ağrısız edək. Theresa May'in Avropa İttifaqının olan danışıqlar prosesində məlum oldu ki, Theresa May'in ittifakla normal anlaşma əldə etmə imkanları çox minimaldır. Və bu baxımdan artıq ittifakda qalmağın tərəfdarı olan şəxslər belə mövqeyə gəldilər ki, Theresa May'in bu prosesdə qarşısını almaq lazımdır və mümkün qədər yeni referendum imkanlarını ortaya gətirmək lazımdır. Parlamentdəki olan balans hal-hazırda ittifakda qalmağın lehinə olan insanların tərəfindədir. Təşəkkür edirəm. Çox sağ olun, Orxan müəllim, bizimlə yəni söhbətinizə görə və suallara verdiyiniz ətraflı cavaba görə xatırladıram ki, bizimlə Londondan telebağlantıda beynəlxalq hüquq üzrə mütəxəssis Orxan Amaşov idi. Bugünlük bu qədər. Sağ olun, növbəti həftə görüşənə dək.